Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada Anar Nəcəflidir. Bugün də ARB xəbər komandası olaraq sizlər üçün bir-birindən fərqli və maraqlı xəbərlər hazırlamış. Odur ki, qarşıdakı dəqiqələrdə sizi hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekrana yaxın əyləşin və hər zamanki kimi qısa xəbər başlıqlarına nəzər salın. Rəsmi Yerevan müvafiq qətnamələrin tələblərini yerinə yetirməyə məcbur edilməlidir. Zakir Həsənov erməni lobbisinin ən aktiv olduğu Fransanın səfirinə regiondakı təhlükədən danışdı. Ermənilər Almaniyada Dağlıq Qarabağı artsaq kimi göstərən Avro suveniri buraxdırmaq istədilər. Təxribatın qarşısı son anda alındı. Qazdığımız yolları təmir etmək bizim işimiz deyil. Burada çox səbəblər var. Azərsu rəhbəri Bakının kanalizasiya dərdindən danışdı. Kimi qapıdan sallanır. Hamısı bir-birinin belində, kürəyində gedir. Kimi sallanmamaq üçün taksiyə minir. Taksiyə də gündə 1 manat uca, 1 manat bu uca. Bura Bakının yeni Ramanı qəsəbəsidir. İctimai nəqliyyat problemindən təngə gələnlərin gündəlik hekayəsini danışacağıq. Süni mayalanmada genifondumuzu dəyişə biləcəyi əcnəbi donorlar. Əgər əcnəbi donordursa, genetik faktor özünü uşaq doğulub dünyaya gələndən sonra. Məsələyə qanunun və dinin baxışları. Allah qatında qeyri-qanuni olaraq doğulmuş bir evlad kimi. Qalan hallarda isə qadağa olunacaq. Süni mayalanmada yeni qanunun detalları ARB xəbərdə. İndi isə daha ətraflı əziz tamaşaçılar. Prezident İlham Əliyev Ləki-Qəbələ dəmir yolu xəttinin tikintisi üçün Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə 45 milyon manat ayrılması barədə sərəncam imzalayıb. Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı Ermənistanın tutduğu qeyri-konstruktiv mövqe regional təhlükəsliyə ciddi təhdiddir. Bu fikirləri Müdafiə Naziri Zakir Həsənov Fransanın ölkəmizdə yeni təyin olunan səfiri Zakari Grossi ilə görüşdə deyib. Nazir qeyd edib ki, münaqişənin həlli yolu beynəlxalq hüququn norma və prinsipləri əsasında rəsmi İrəvanın BMT-nin Təhlükəsizlik Şurasının müvafiqətnamələrinin tələblərini yerinə yetirməyə məcbur edilməsidir. Tərəflər regiondakı hərbi siyasi vəziyyət, beynəlxalq və regional təhlükəsizlik problemləri, eləcə də əməkdaşlığın inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıblar. Yeri gəlmişkən, Bakıda Azərbaycan-Türkiyə 12-ci yüksək səviyyəli hərbi dialoq iclası öz işini yekunlaşdırıb. Müdafiə Nazirliyinin formatına, məlumatına görə iclasda ölkələr arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tip, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın vəziyyəti, inkişaf perspektivləri müzakirə edilib, eləcə də qarşıda duran vəzifələrin yerinə yetirilməsi üçün əsas istiqamətlər müəyyənləşdirilib. 2020-ci il üçün fəaliyyət planı razılaşdırılıb. Görüşün sonunda iclasın yekunlarına dair protokol imzalanıb, bu formatda növbəti görüşün gələn il Türkiyədə keçirilməsi planlaşdırılır. Birləşmiş Ştatlar Minsk qrupunun həmsədr ölkələrindən biri kimi Dağlıq Qarabağ münaqişəsinin dinc yolla həll edilməsinə sadiqdir. Bunu jurnalistlərə açıqlamasında ABŞ-ın Azərbaycandakı səfiri Li Ritzenberger deyib. Bildirib ki, ölkəsi təmas xətti boyunca gərginliyin əhəmiyyətli dərəcədə azalmasını təqdir edir. Təəssüf ki, zaman-zaman atəşkəs rejimi pozulur. Biz Xarici İşlər Nazirləri səviyyəsində danışıqların davam etdirilməsinə ümid edirik. Həmçinin Dağlıq Qarabağ münaqişəsinin danışıqlar vasitəsilə dinç yolla həllinin tapılmasına dəstəkləyirik. Slovakiyanın Xarici İşlər Naziri ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Lajçak Minsk qrupunun həmsədrləri ilə görüşüb, danışıqlarda qurumun fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasprişki də iştirak edib. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı son hadisələr və münaqişənin həlli perspektivləri müzakirə olunub. Həmçinin dekabrın 5-i və 6-sında Slovakiyanın paytaxtı Bratislavada keçiriləcək ATƏT-in Xarici İşlər Nazirləri Şurasına hazırlıq məsələləri ətrafında fikir mübadiləsi aparılıb. Əziz tamaşaçılar, Almaniyada Dağlıq Qarabağla bağlı növbəti təxribatın qarşısına alınıb. Xarici İşlər Nazirliyinin məlumatına görə, Azərbaycanın bu ölkədəki səfirliyinin müdaxiləsindən sonra üzərində Republic of Artsakh yazısı olan 0 avro suvenirinin dövrəyə buraxılması cəhdi uğursuzluqla nəticələnib. Belə ki, səfirlik dərhal şirkətin icraçı direktoru ilə əlaqə saxlayıb və ona etiraz məktubu ünvanlayıb. Şirkətdən qanunsuz rejimin təşviqinə xidmət edən addımlardan çəkinmək tələb olunub. Şirkət rəhbərliyi Azərbaycandan üzr istəyib, suvenirin dövrəyə buraxılmayacağını bildirib və bu barədə məlumatı internet saytından silib.
İŞİD-in öldürülən keçmiş lideri Əbu Bəkir Əl-Bağdadinin arvadı ilə yanaşı DNT-si məlum olan uşağı və bir neçə yaxın qohumu ələ keçirilib. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Macaristan səfərindən əvvəl jurnalistlərə bildirib. Erdoğan həmçinin qeyd edib ki, beynəlxalq idman yarışları təşkil etməli olan qurumların Suriyada mübarizə aparan əsgərlərimizə hərbi salamla təşəkkür edən idmançıları tənqid etmək səlahiyyəti yoxdur və bu addımların təxribat olaraq qiymətləndirilməsi haqsızlıqdır. Maç kazandıktan sonra mutluluklarını göstermek için asker selamı veren sporcularımızla ilgili akla hayale gelmedik eleştiriler, hatta disiplin kovuşturmaları yapılıyor. Türk sporcuların Mehmetçik'le dayanışma sergilemesini provokatif politik davranış olarak nitelemek çifte standarttan öte aleni bir hukuksuzluktur. Əfqanistanın Loqar vilayətində 4 məhkəmə hakimi qətlə yetirilib, faktı yerli polis təsdiqləyib, bildirib ki, hakimlər həftəlik tətil üçün evə qayıdarkən onların olduğu avtomobil Baqi Abad bölgəsində yaraqlıların pusqusuna düşüb, hadisəni Talibanın törətdiyi bildirilsə də, məsuliyyəti ələli heç bir qruplaşma üzərində götürməyib, araşdırmalar davam edir. Rusiyanın Novorossiysk şəhərindəki neft emal zavodunda güclü partlayış baş verib, hadisə zamanı 5 nəfər xəsarət alıb. Məlumata görə yanğın neft ambarında qeydə alınıb, 100-ə qədər yanğın söndürənin cəlb edildiyi ərazidə bir neçə saat ərzində alovu ram etmək mümkün olub. Hadisənin səbəbləri araşdırılır. İstanbulun Avcılar rayonunun özəl tibb mərkəzində Azərbaycanlı həkimin yaralanması ilə nəticələnən silahlı insident yaşanıb. Hadisə ötən gün gecə saatlarında baş verib. Məlumata görə tibb mərkəzinin sahibi ilə müəssisədə çalışan Azərbaycan əsilli həkim arasında mübahisə yaranıb. Bu zaman tibb müəssisəsinin rəhbəri Azərbaycanlı qadını silahla qarın nahiyəsinə yaralayaraq hadisə yerindən qaçmağa cəhd edib, lakin silah səsini eşidərək mərkəzə gələn polis əməkdaşları onu saxlayıblar. Yaralı həkim isə xəstəxanaya yerləşdirilib, vəziyyətinin ağır olduğu qiymətləndirilir. O da bildirilib ki, 4 ildir ki, birlikdə yaşayan hər iki şəxsin 3 yaşında uşaqları da var. Qazdığımız yolları təmir etmək bizim işimiz deyil. Burada çox səbəblər var. Azərsu rəhbəri Bakının kanalizasiya dərdindən danışdı. Buraxılışımız davam edir, əziz tamaşaçılar. Prezident İlham Əliyev xalq şairi Musa Yaquba mənzil hədiyə edib. Bu barədə şairin özü məlumat verib, o qeyd edib ki, Bakıda olan mənzil 3 otaqlıdır. Xalq şairi ölkə başçısına minnətdarlığını ifadə edib. Bu, qoca və xəstə halımda ölkə başçısı məni bir daha sevindirdi. Buna görə də özüm və ailəm adından prezidentə təşəkkür edirəm. Birinci vitse-prezident Mehriban Əliyeva neftdaşlarının 70 illik münasibəti ilə rəsmi Instagram səhifəsində paylaşım edib, paylaşımda deyilir: "Bugün əfsanəvi neftdaşlarının 70 illiyi qeyd olunur. 1949-cu ilin məhz bu günündə neftçilərimiz dünyada ilk dəfə olaraq Azərbaycanda açıq dənizdə neft hasil edərək nəinki ölkəmizin, eləcə də bütün dünyanın neft salnaməsində parlaq səhifələr yazıblar. Bu əlamətdar hadisənin yubileyi münasibətlə bütün Azərbaycan neftçilərini təbrik edir. Hər birinizə uğurlar və yeni-yeni nailiyyətlər arzulayır." Hazırda dünyanın inkişaf etmiş ölkələrində ticarət əməliyyatlarının yarıdan çoxu internet vasitəsilə, yəni elektron üsulla həyata keçirilir. Son zamanlar elə ölkəmizdə də onlayn alış-veriş edənlərin sayı çoxalıb. Statistikaya görə təkcə bu ilin 9 ayında belə ticarətin həcmi 91% artaraq 2,2 milyard manat təşkil edib. Bəli, artım var, amma inkişaf etmiş ölkələrlə müqayisədə olduqca aşağı səviyyədədir. Bu sayının inkişafı, o cümlədən kapitalın ölkə xaricinə çıxmaması üçün yeni təkliflər də var. Bunlar hansılardır və təkliflər aldığımız məhsulun qiymətinə təsir edə bilərmi? Bax, mövzunu Vüsal araşdırıb, gəlin baxaq. İnternet üzərində alış-veriş etdikdə bəlkə də çoxumuzun fərqinə varmadığımız 18%-lik əlavə dəyər vergisi tutulur. Təbii ki, bu da alınan məhsulun qiymətinə qismən təsir edir. Elə buna görə də ticarətin bu növünün inkişafını ləngidən əlavə dəyər vergisinin ləğvi üçün qanun layihəsi hazırlanır. İqtisadçılar bildirir ki, təklif reallaşarsa qiymətlərə təsirsiz ötüşməyəcək. Elektron ticarətdə tətbiq olunan əlavə dəyər vergisi istər-istəməz malların, məhsulların, xidmətlərin qiymətinə də təsir edir. Əlbəttə bu sahədə, yəni əlavə dəyər vergisinin ləğv olunması gətirib ümumiyyətlə məhsulların, malların, xidmətlərin qiymətlərində də, yəni aşağı düşmə tendensiyasına gətirib çıxaracaq ki, bu da son etapda Azərbaycan əhalisinə potensial alıcılara xeyir gətirəcək.
Onlayn ticaretin alıcılar, şirketler, ümumiyyətlə isə ölkə üçün bir çox üstünlükləri var. Alıcı vaxta və pula qənaət edir. İqtisadçı Ruslan Atakişev deyir ki, son vaxtlar alıcılar məhsulu xarici saytlardan sifariş edirlər və bu da kapitalın ölkədən çıxmasına səbəb olur. Ona görə də əlavə dəyər vergisinin azad edilməsi ölkədə onlayn alış-verişin həcminin daha da artmasına gətirib çıxara bilər. Lakin bu sahənin tam vergidən azad olunması düzgün deyil. Təbii ki, bu vergi şəkildə tamamilə vergidən azad olunması bu düzgün olmaz. Çünki bu da bir ticarətin bir sahəsidir. Amma elə bir fərqli şəkildə ki, yəni bundan istihlakçılar da yəni ki, bir fayda görsün, yəni ki, əhəmiyyəti olsun da. Müasir tərəflərə uyğun, o tendensiyaya uyğun aparılsa, onda hər bir tərəf üçün, yəni belə deyək, həm də stimullaşdırmış olmuş olar. İndi qalır təklifin reallaşmasına. Mərkəzi Bankın təklifləri hazırda müzakirə olunur. Layihə ilin sonuna dək Nazirlər Kabinetinə təqdim ediləcək. Səidə Bəkirqızı, Vüsal Lalayev, Cavad Qədirov, ARB Xəbər. Əziz tamaşaçılar, bugün Azər Suatçı Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynov mətbuat konfransı keçirib. Jurnalistlərin suallarını cavablandıran sədr insanları maraqlandıran bir çox məqamlara aydınlıq gətirib. Təbii ki, yağışın yağması ilə Göyməçəyə dönən küçələrdən danışılıb, qazılıb aylarla iş aparılan yollardan, içməli su problemlərindən və s. izləyək. Etiraf etmək lazımdır ki, intensiv yağışlar zamanı Bakıda su basma halları müşahidə edilir. Bunun səbəbləri isə müxtəlifdir. Lakin hazırda paytaxt ərazisində elə yerlər var ki, burada nəinki intensiv yağışların yağması, hətta bir neçə saatlıq yağıntı belə kifayət edir ki, iri gölməçələr yaransın. Bu fikirləri Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynov səsləndirdi. Qurum rəhbəri onu da əlavə etdi ki, mövcud problemin həlli istiqamətində mütəmadi olaraq iş aparılır. Lakin müşahidələr onu göstərir ki, indiyədək həyata keçirilən layihələr çətinliyi sadəcə qismən aradan qaldırıb. Vaxtilə göl olan yerlər doldurulub, orada evlər tikilibdir. Kanalizasiya sistemlərinin tam başa çatmaması da bir səbəbdir. Yaşayış sahəsi böyüyür. Torpaq qatları daha çox örtülür, asfaltla, daşla və yaxud da damlarla ki, bunlar hamısı yağan yağışı ortaya qoyur. Ona görə də burada mütəmadi olaraq tədbirlər aparılır. Biz daha çox kanalizasiya layihələrinin sürətləndirilməsinə üstünlük veririk ki, bu həm də bizdə qarışıq sistem olduğu üçün, həm də yağışların idarə olunmasında bizə kömək edəcək. Su kanalizasiya xətlərinin çəkilişi üçün qazılan yolların sonradan bərpa edilməməsi yaxud bərpasının gecikməsi ilə bağlı biz məsuliyyət daşımırıq, deyən Qorxmaz Hüseynov bildirdi ki, bu məsələnin həlli birbaşa Avtomobil Yolları Dövlət Agentliyinə aiddir. Çünki bununla bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin sözü gedən qurumla müqaviləsi var. Sədr həmçinin yeni istifadəyə verilən Babək prospektində su kanalizasiya xətlərinin təkrar təmiri ilə bağlı son günlər yayılan xəbərlərə də aydınlıq gətirdi. Babək prospekti ilə bağlı bu tam bir yanlış bir məlumatdır. Xətlərin hamısını biz yeniləmişik, orada bizim heç bir işimiz qalmayıb, tamamilə yenilənib. Xırdalan şəhərində su kanalizasiya xətlərinin yenidən qurulması istiqamətində aparılan işlərin bu ilin sonunda başa çatacağını bildirən sədr, Badamdar sürüşmə zonasında həyata keçirilən işlərdən də danışdı. Badamdar üçüncü müasir, çünki bu hamının rahat edilən bir ərazidir. Bu işlərə başlamışıq və gələn il bu iş tamamilə üçüncü müasirin yeni su kanalizasiya sisteminin yenidən qurulması başa çatacaq. Mən deyə bilmərəm ki, sürüşmə tamamilə bu kanalizasiya sisteminin olması ilə bağlı. Yapan mütəxəssislər, yerli mütəxəssislər bunun səbəblərini izah elədi, amma bu da bir təsir ola bilər. Azərsu rəhbəri Qorxmaz Hüseynov təbii su mənbələrinin azalmasından da danışdı. Ölkə ərazisində son illər yağıntılar kəskin şəkildə azalıb və əsasən də yay aylarında quraqlıq keçdiyindən təbii su mənbələri sürətlə tükənməkdədir, deyən sədr bildirdi ki, hazırda bu istiqamətdə də ciddi işlər aparılır və yaxın vaxtlarda ehtiyac yaranan kənd və qəsəbələrdə alternativ mənbələrin tikintisinə başlanılacaq. Gündüz Vaqifoğlu, Həmid Əhmədli, ARB Xəbər. Kimin qapıdan sallanır? Hamısı bir-birinin belində, kürəyində gedir. Kimin sallanmamaq üçün taksiyə minir? Taksiyə də gündə 1 manat uca, 1 manat bu uca. Bura Bakının yeni Ramanı qəsəbəsidir. İctimai nəqliyyat problemindən təngə gələnlərin gündəlik hekayəsini danışacaq. Zərdabda evdə partlayış baş verib. Hadisə rayonunun Sileyli kəndində qeydə alınıb. Kənd sakini İlham Seyirdayev və məxsus yaşayış evinin mətbəxində qaz balonu partlayıb. Nəticədə mətbəx tamamilə dağılıb. Ev sahibi və oğlu Nicat Şeydayev yanı xəsarətləri ilə rayon xəstəxanasına çatdırılıb. Daha sonra vəziyyətlər ağır olduğundan hər iki zərər çəkən Bakıya gətirilib.
Zaqatalada sirkə turşusu içən 66 yaşlı kişi xəstəxanada dünyasını dəyişib. Rayonun Qandaq kənd sakini Cəhyəddin Şahmalıyev axşam saatlarında yaşadığı ünvanda bilmədən bir stəkan sirkə turşusu içib, o yaxınlarının köməyi ilə noyabrın 5-dən 6-sına keçən gecə rayon mərkəzi xəstəxanasına gətirilib. Ağır vəziyyətdə xəstəxananın reanimasiya şöbəsindən də müalicə alan xəstə noyabrın 6-sına 7-sinə keçən gecə dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Yasamal rayonu Əbilov küçəsində paytaxt sakini olan Roza Beydullayevaya qarşı soyğunçuluq edilib. Naməlum şəxs qadına yaxınlaşaraq onun qızıl boyunbağısını dartıb götürməklə hadisə yerindən qaçıb. Yasamal rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə təqsirli bilinən Bakı şəhər sakini Elşən Qırxlarov saxlanılıb. O ifadəsinə ələ keçirdiyi boyunbağını satdığını bildirib. Soyğunçu barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Sumqayıtın Corat qəsəbəsində döyülmə hadisəsi qeyd alınıb. Qəsəbə ərazisində iki qonşu arasında düşən mübahisə davi ilə nəticələnib. Səbəb bir qonşunun digər qonşunun həyətinə su buraxması olub. Münaqişə zamanı 59 yaşlı Elna Salamova qonşusu və oğlu tərəfindən döyülüb. Xəsarət alan qadın xəstəxanaya yerləşdirilib, faktla bağlı araşdırma aparılır. Əziz tamaşaçılar, heç kəssə sirr deyil ki, zaman-zaman sərnişin avtobusları ilə bağlı şikayətlər olur. Düzdür, adamın üstündə Allah var, bu sayədə xeyli iş görülür, amma buna baxmayaraq yenə də şikayətlər var. Bir neçə il şəhər mərkəzində belə alışdığımız mənzərə var idi. O avtobusun qapısından sallanırdılar və gedirdilər. Bax, indi eyni şey qəsəbələrdə yaşanır. Yəni, orada əvvəl də var idi, indi də var. Sırada təqdim edəcəyimiz süjet də məhz bununla bağlı şikayətlərdən birinin əsasında hazırlanıb. Bu dəfə əməkdaşlarımız Nərmin Ləhəmid Yeni Ramana qəsəbəsinin sakinlərinin dadına çatmağa çalışıb. Gəlin görək, çata biliblər ya yox. Bura Bakının Yeni Ramanı qəsəbəsidir. Burada sadəcə bir marşrut, 214 saylı marşrut xidmət göstərir. Qəsəbə böyüdür. Sakinlərin sözlərinə görə pik vaxtlarda ümumiyyətlə marşruta minmək olmur. Məncə qarşıdakı kadrlar tam olaraq sakinlərin sözlərinə sübutdur. Bu vəziyyət bizdə hər nə qədər həyəcan və çaşqınlıq yaratsa da qəsəbə sakinləri üçün adi haldır. Onlar günün pik vaxtlarında avtobus qapısından sallanaraq getməyə, yaxud kiminsə düşüb xəsarət almaması üçün qapı pəncərədən bərk-bərk yapışmasına öyrəncəlidirlər. Elə bizi gündəlik yaşam tərzlərinə şahidlik etmək üçün qəsəbəyə dəvət edən də özləridir. O sakinlər ki, son ana qədər təsvirə ehtiyac yoxdur, marşrut gələr, mənzərəni özünüz görərsiz dedilər. İndi tezdən, onun ki, növcə isminlər indi çıxacaqlar. Onda baxarsınız da siz bir dənə. 214-ün 301-də halına baxarsınız. Deyilən kimi pik vaxtlardan birində məktəblərin çıxış saatında həmin ünvanda gözlədik. Halına baxarsınız deyilən, əslində isə adam əlindən tərpənməyə halı belə olmayan marşrut da deyilən ünvana yetişdi. Mənzərə isə əvvəldən qaçıranlar və yenidən izləmək istəyənlər üçün göz qabağındadır. Məlumat üçün bildirək ki, 214 saylı marşrut xətti hələ Yeni Ramanı qəsəbəsində salınan Şuşa şəhərciyinə məcburi köçkünlər yerləşdirilərkən istismara verilib. Şəhərcikdə nə qədər sakinin yaşadığını demək bir qədər qəliz məsələdir. Sonradan qəsəbə boyu yeni evlərin tikilməsi burada sakinlərin də sayının artmasına səbəb olub və vəziyyəti daha da qəlizləşdirib. İndi başlanğıcını Şuşa şəhərciyindən götürüb Qara Qarayev metrosuna qədər hərəkət edən cəmi 17 avtobus qəsəbənin bütün sakinlərinə xidmət göstərir və görünən də odur ki, hər nə qədər bütün məsuliyyəti çiyinlərinə götürməyə çalışsa da, gücü də avtobuslardakı yer sayı da buna imkan vermir. İstəyir şagirdlər olsun, istəyir böyük insanlar olsun. Demək olar ki, çox narahat halda gedir, hamısı bir-birindən belində, kürəyində gedir. Şuşa şəhərindən o dolu gəlir, biz minə bilmirik. Ən çox səhər tezdən tələbələrin gedib gələn vaxtı, cəmatın işə gedən vaxtı heç mümkün deyil. Lazım olan ünvana çatmaq üçün qəsəbə sakinləri ya manatlıq taksilər deyilən fərdi maşınlarla, ya da qonşu qəsəbələrin avtobuslarla getmək məcburiyyətindədirlər. Məktəblərin vəziyyəti isə bir qədər də ağırdır. Daha doğrusu, valideynlərinin. Övladını marşrut pasabasının ümidinə qoymaq istəməyən valideynlər, onları pullu xidmət göstərən servis maşınlarla yola salmaq məcburiyyətində qalırlar. Marşruta minəmirəm, həm də ki, havalar soğuqdur, ona görə.
Hər gün bu servisdən gedib gəlirsən sən məktəbə. Valideynlərin aylıq ödəyir buna. Bəli. Cəmad elə taksi ilə gedirdim onlar. Taksiyə də gündə 1 manat uca, 1 manat bu uca, bu hardan çatı? Böyük əsəbə üçün sadəcə bir marşrutun fəaliyyət göstərməsi, avtobusların intervalı və sıxlıqla bağlı sakinlər aidiyyatı qurumlara da müraciət ediblər. Bunu Bakı Nəqliyyat Agentliyinin sözçüsü də təsdiqləyir. Bakı Nəqliyyat Agentliyinə də 214 nömrəli müntəzəm marşrut xətti ilə bağlı müraciətlər daxil olmuşdur. Təkcə 214 nömrəli müntəzəm marşrut xətti deyil, digər ətraf kənd və qəsəbələr istiqamətindəki müntəzəm marşrut xəttlərində sərnişinlərə göstərilən xidmətin həm keyfiyyət, həm təhlükəsizlik baxımından müasir standartlara uyğunlaşdırılması, avtobusların sayının sərnişin axınına adekvat olması istiqamətində çox ciddi işlər görülür. Qarşıdakı aylarda həm yeni Ramana Şuşa şəhərçi istiqamətində, həm də digər ətraf ərazilər istiqamətində sərnişinlərə göstərilən sərnişin daşınma xidmətinin keyfiyyətinin yüksəldilməsi ilə bağlı mühüm tədbirlər həyata keçiriləcəkdir. Görünür, qəsəbə sakinləri hələ bir qədər də gözləmədilər, amma gözlədikləri müddətdə avtobusun qapı pəncərəsindən bərk-bərk tutmağı da yaddan çıxarmamalıdırlar. Nərmin Kərim, Həmid Əhmədli, ARB Xəbər. Süni mayalanmada genofondumuzu dəyişə biləcək əcnəbi donorlar. Əgər əcnəbi donordursa, genetik faktor özünü uşaq doğum dünyaya gələndən sonra... Məsələyə qanunun və dinin baxışları. Allah qatında qeyri-qanuni olaraq doğulmuş bir evlad kimi. Qalan hallarda isə qadağa olunacaq. Süni mayalanmada yeni qanunun detalları ARB Xəbərdə. Turizm hər bir ölkənin iqtisadiyyatının dinamik inkişaf etdirən sahələrindədir. Azərbaycanda da bu sahənin inkişafına xüsusi diqqət göstərilir. Elə bunun nəticəsidir ki, ölkəmizin turizm sektoru ildən ilə inkişaf edir və turistlərin axını sürətlənir. Bu ilin 10 ayı ərzində ölkəmizə gələn xarici vətəndaşların sayı təxminən 2 milyon 679 min nəfər olub. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 10,9% çoxdur. Təbii ki, xarici vətəndaşların ölkəmizə bu qədər maraq göstərməsi müsbət aldı. Ancaq Azərbaycan hələ də etiraf edək ki, turizm sektorunda bəzi qonşu ölkələrdən belə geri qalır. Bəs geri qalmaların səbəbi nədir? İrəli pillədə qərarlaşmaq üçün hansı işlər görülməlidir? Ümumiyyətlə, Azərbaycanın turizm sektorunda qarşıdakı illərdə nə kimi yeniliklər gözlənilir? Bu barədə ətraflı növbəti sujetimizdə. Turizm bütün dünyada ən gəlirli sahələrdən birinə, geniş və sürətlə inkişaf edən iqtisadi sektora çevrilib. Turizmin davamlı olaraq inkişaf etməsi bu sektora aparıcı qüvvə halına gətirib. Son illər ölkəmizdə də turizm sektorunda ciddi irəliləyişlər var. Artıq Azərbaycana körfəz ölkələrinə yanaşı Avropalı turistlər də maraq göstərir. Daha çox artım var Birləşmiş Krallıqdan, 23,5% artımdır misal üçün. Almaniyadan artım var, Fransadan, Polşadan, İtaliyadan, Macaristandan, Latviyadan, digər Avropa ölkələrindən artım var ki, bu ölkələrdə bizim gördüyümüz bu işlər artıq effektini verməyə başlayıb. Qurum rəsmisinin sözlərinə görə Azərbaycanda turizm sahəsində bəzi problemlər də var. İlk olaraq davamlı turizmə nail olmaq üçün qış turizm bazası yaratmaq və mövsümlük anlayışını aradan qaldırmaq lazımdır. Və ən önəmlisi, paytaxtla yanaşı regionlarda da kadr potensialını artırmağa, az və orta büdcəli turizm obyektləri yaratmağa ehtiyac var. Azərbaycanın turizm potensialı tam hələ ki istifadə olunmur əlbəttə ki. Azərbaycanda turizm sənayesi indi formalaşır. Azərbaycan bir neçə ildir ki, gəlmə turizmi qəbulu ilə məşğuldur və demək olar ki, bizim indi əldə etdiyimiz nəticələr bu ilkin nəticələrdir əlbəttə ki. Problemin başında duran məqamlardan biri də çatdırılma ilə bağlıdır. Ölkədə mövcud olan hava limanlarının imkanlarından tam istifadə olunmaması səbəbindən Azərbaycana gəlmək istəyən Avropalı turist ölkəyə birbaşa reislərlə səfər edə bilmir. Bu isə təbii ki, turisti istiqamət dəyişməyə məcbur edir. İqtisadçılar deyir ki, Avropalı qonaqları cəlb etmək Azərbaycan üçün daha sərfəlidir. Amma buna nail olmaq üçün ilk olaraq qiymət siyasətinə baxmaq lazımdır. Hava reislərinin qiymətində mütləq islahat aparılmalıdır. Yəni, artıq rəqabət qabiliyyətli biz hava linerlərini Azərbaycan deməli turizm bazarına daxil etsək, charter reislərinin sayını artırsaq,
qiymət siyasətində köklü dəyişikliklər həyata keçirə bilsək, mən tam ümid varam ki, biz qonşu Gürcüstanla rəqabət apara biləcəyik. Turizm ekspertlərinin bu sektorda problem kimi gördüyü digər amil yerləşmə ilə bağlıdır. Regionlardakı olan otellərin infrastrukturunun zəif olmasıdır ki, birbaşa olaraq yəni biz xarici turistlərə onları təqdim edə bilmirik. Əgər digər regionlarımızda da otellər, infrastruktur, ümumiyyətlə turizm məkanları daha çox olsa, biz ona uyğun olaraq təklif paketlərimizi hazırlayıb xaricdən gələn qonaqları da oraya yönləndirə bilərik. Mövcud çatışmazlıqlara baxmayaraq, ötən ilin oktyabrı ilə müqayisədə bu ilin eyni ayında ölkəyə gələn turistlərin sayı 25% çox olub. Azərbaycana daha çox turist Rusiya, Gürcüstan, İran, Türkiyə, Səudiyyə Ərəbistanı və MDB ölkələrindən gəlib. Avropa ölkələrindən olan turistlərin də sayında artım qeydə alınıb. Lakin, təbii ki, bu rəqəmlər də qaneedici səviyyədə deyil. Vüsal Lalayev, Aysel Nəbiyeva, Bəxtiyar Nəsirli, ARB Xəbər. Əziz tamaşaçılar, dünyada sonsuzluq problemi yaşayan ailələrin sayı getdikcə artır. Azərbaycanda da son dövrlər həm kişi, həm də qadın sonsuzluğu ilə bağlı rəqəmlərdə artım var. Məhz bu səbəbdəndir ki, cütlüklər süni mayalanmaya müraciət edirlər. Bəzi hallarda isə onlar donor mayalanma ilə, yəni nikahdan kənar şəxsin donorluğu ilə övlad sahibi olmağı seçirlər. Araşdırmalar da göstərir ki, əcnəbi donorun süni mayalanmaya cəlb olunmasını istəyən ailələr var. Bəs qadın və ya kişinin valideyn olmaq üçün məhz əcnəbiləri donor etmək istəyi nədən qaynaqlanır? Ümumiyyətlə, qanunvericilikdə bu məsələ əksini tapırmı? Tapırsa, necə tənzimlənir? Sujetdə izləyək. Çox vaxt kişi sonsuzluqlarında qadınlar ana olmaq üçün donor mayalanmaya müraciət edirlər. Nəticədə bəzi ailələrin övlad arzusu üçüncü şəxsin iştirakı ilə gerçəkləşir. Azərbaycanda da sonsuzluqla bağlı rəqəmlərin artması cütlükləri bu yola əl atmağa vadar edir. Bəzən isə həmin şəxs əminliyyətcədə yad olur. Mütəxəssislər deyir ki, əcnəbi donora müraciət valideynlərin istəyi ilə reallaşır. Həmin donor süni mayalanmaya cəlb edilirsə, ana bətnində inkişafı zamanı göstəriciləri bilinməsə də, uşaq dünyaya gəldikdən sonra həmin donorun xüsusiyyətləri uşaqda özünü göstərir. Əgər əcnəbi donordursa, ana yumurta hüceyrədirsə, o əcnəbi yumurta hüceyrədə genetik faktor özünü uşaq doğum dünyaya gələndən sonra böyüdükcə hər bir onun xüsusiyyəti özünü göstərə bilər. Süni mayalanma zamanı əcnəbi donordan istifadə ilə uşaq sahibi olmağa cəmiyyətin də reaksiyası fərqlidir. Kimi bunu dəyərlərimizə zidd hesab edir, kimi isə övlad sahibi olmaq üçün son ümid odursa bu şansdan yararlanmalıdır, deyir. Dünyaya uşaq gəlir, nəyə pisdir ki? Mən məsləhət görmürəm. Mən müsbət baxıram. Ona görə keçməsə onların da bir ailəsində uşaq səsi gəlsin. Süni mayalanmaya dində də baxışlar müxtəlifdir. Bəzi ilahiyyatçılar süni mayalanmanı ümumiyyətlə icazəli hesab etmir. Bəziləri isə bu üsulun ancaq nikahda olan şəxslə mümkün olduğunu bildirir. Xaricilərə aid olan, ümumiyyətlə nikahdan kənara aid olan kişilərdən alınmış döllərin vasitəsilə ana rəhimlərində bir döllənmənin uyğun olmadığını və bunun yasaq olduğunu söylüyor. Maddi olaraq söyləməz, mənəvi bir hüquq olaraq o evlad dünyaya gələndə mənəvi hüquqla gəlməmiş sayılır. Allah qatında qeyri-qanuni olaraq doğulmuş bir evlad kimi İslam dini bunu bildirir. Azərbaycan qanunvericiliyində isə vəziyyət başqadır. Süni mayalanmada əcnəbi donordan istifadəyə görə hər hansı qadağa müəyyən olunmuyub. Milli Məclisin Səhiyyə Komitəsinin sədri Muavini Musa Quliyev deyir ki, bu məsələdə müəyyən boşluğun olması səbəbindən bu cür hallarla qarşılaşırıq. Ancaq bu məsələ ilə bağlı qanunvericilikdə əlavələr edilib. Yeni qanuna əsasən, ancaq nikahda olan şəxslərin iştirakı ilə donordan istifadə mümkün olacaq. Milli Məclisin Səhiyyə Komitəsində yeni qanun hazırlamışıq, reproduktiv sağlamlığın qorunması haqqında qanun. Bu yeni layihəyə görə yalnız nikahda olan şəxslərin cinsi hüceyrələrini istifadə etməklə ekstrakorporal mayalanma aparıla biləcəkdir. Qalan hallarda isə qadağa olunacaqdır. Hal-hazır ki, mövcud qanuna görə bu məsələlərdə qadağa olmadığına görə deməli icazə də verilə bilər. Millət vəkilinin sözlərinə görə, yeni qanuna əsasən cinsi hüceyrələrin donorluğuna ciddi məhdudiyyətlər qoyulacaq. Layihə parlamentin payız sessiyasında müzakirəyə çıxarılacaq. Şəhla Cavanşır qızı Asiman Aslanova, İlham Hikmətoğlu, ARB Xəbər. Əziz tamaşaçılar, dünya pop musiqisinin kralı Michael Jackson'ın ay yerişini oynadığı məşhur o
corabları var. Ama aksiyonda onlar satına bilərlər. Corabların başlanıcı qiyməti 100 min dollar olsa da hərracın təşkilatçıları da qeyd edirlər ki, bu rəqəm 1-2 milyon dollara qədər yüksələ bilər. Michael Jackson həmin corablarda ilk dəfə 1983-cü ilin martında səhnəyə çıxaraq Billie Jean mahnısını ifadə edib. Elə həmin konsertdəcə o özünün məşhur ay yerişini təqdim edib. Bundan sonra ay yerişi dünyanın ən məşhur rəqs texnikalarından birinə çevrilib. Aksiyon noyabrın 13-dən 22-sinə dəyi davam edəcək. Əziz tamaşaçılar və sonda bir məlumatı nəzərinizə çatdırın. Belə ki, hardasa təqribən saat yarımdan sonra futbol sevərləri maraqlı bir qarşılaşma gözləyir. Qarabağ-Apoel maçı bu gecə baş tutacaq. Az sonra həmkarım Azər İsmail sizə idman yeniliklərini təqdim edəcək efirdə olduğu kanalı. Heç bir yerə dəyişmən idman xəbərlərini izləyin. Məhz maç barədə də idman yeniliklərindən xəbər tutacaqsınız. Və salam, hörmətli tamaşaçılar, mən sizinlə sağollaşıram. Eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən görüşmək ümidilə sağ olun, salamat qalın, bizi izləməyə isə davam edin.